Hər vaxtınız xeyir yoldaşlar. Hamının axtardığı həmin o sualın izahını verəcəm və bu sual imtahanlarda düşəndən sonra tələbələrdə çox ciddi narahatlıq yaradıb. Çünki tələbələrin çox böyük əksəriyyəti bu sualı həll edə bilməyib. Kifayət qədər samballı sualdır. Xəyali təfəkkür və həndəsə biliklərini birləşdirən, cəmləşdirən bir sual tipidir. Sualı izah edəcəm və YouTube-da ilk dəfə mənim təqdimatımda bu sualı görəcəksiniz. Başqa heç bir müəllim bu sualı izah eləməyib və inanıram ki, bu imtahanda düşəcək. Ya mayda, ya iyun, ya iyul haçansa düşəcək və kifayət qədər narahatlıq doğuran bir sual tipidir tələbələrdə. Heç təsəvvür belə edə bilmirlər ki, hansı tipdə sual verilir. Hətta mən Dövlət İmtahan Mərkəzinin bu sualın şərtində üslub səhvi etdiyini də düşünürəm və ümid edirəm ki, növbəti imtahanlarda sualın qoyuluşunu biraz da təkmilləşdirəcəklər. İndi isə sualın izahına keçək. Yoldaşlar, 5 fiqurdan 4-ünün 2 hissəyə bölünməsi nəticəsində alınan fiqurlar cütlüyü bütün variantlarda eynidir, lakin birində fərqlidir. Deyir, bölünmüş fiqurlar oxşar olmaya da bilər. Əsas odur ki, bu fiqurlar belə deyək, eyni fiqur olsun bütün variantlarda. Loru dildə desək, siz bu 5 variantdan hər birini 2 yerə bölməlisiniz. Bu 2 dənə istənilən fiqur ola bilər. Amma həmin fiqurdan bütün variantlarda olmalıdır. Məsəl üçün deyirəm, tutaq ki, B variantını belə böldüzsə, tutaq ki, bax belə. Bu nədir? Bu trapesiyadır, bərabər tərəfli trapesiya. Bu da bərabər tərəfli üçbucaq deyək, düzdür? Başqa fiqurları da o hissələrə bölərək elə eləməlisiniz ki, bütün variantlarda məsələn bir dənə bərabər tərəfli trapesiya, bir dənə də bərabər tərəfli üçbucaq alınsın. Lakin elə bölgü aparmaq lazımdır ki, variantların dördündə o detal olsun. Məsələn, bax yoldaşlar, xəyali olaraq baxıram ki, burada sanki bir trapesiya, burada da sanki bir üçbucaq var. Bax, bunu belə ayırsam, görürsünüz ki, burada təxminən 90 dərəcədən böyük bir bucağa malik üçbucaq, burada da bir tərəfi, bir küncü 90 dərəcə bucağa malik bir dördbucaqlı fiqur yaranıb. Bu dördbucaqlı fiqurun 90 dərəcəlik bucağının qarşısındakı tərəf də uzundur. Yoldaşlar, biz B variantında bölmək istəsək, elə bir fiqura fikir verin. Yenə də bax, nə alındı? Bir dənə 90 dərəcə bucağı olan dörd bucaqlı, yenə bir kör bucaqlı üç bucaq. Fikir versəz, biz D variantında bölə bilərik 2 dənə fiqura. Yenə bir dənə 90 dərəcə bucaqlı 4 bucaq, bir dənə də kör bucaqlı 3 bucaq əmələ gəldi və biz Y variantında 2 yerə bölsək, bir dənə kör bucaqlı 3 bucaq və bir dənə 90 dərəcəlik bucağı olan 4 bucaqlı əmələ gəldi. Lakin C variantını necə bölürsünüz bölün? 90 dərəcə bucaqlı belə deyək. Baxın, məsələn, bunu bəziləriniz mənə təklif edəcəksiniz ki, belə böl. Fikir verin, mən bunu belə böləndə, tutaq ki, siz bunu 90 dərəcəyə oxşadırsınız, lap yaxşı. 90 dərəcəlik bir belə deyək, dörd bucaqlı alındı. Amma burada alınan üç bucaq kör bucaqlı üç bucaq deyil. Yəni digərləri ilə eyni üç bucaq deyil. Ona görə də düzgün cavab C variantıdır. Yəni digər 5 fiqurdan fərqlənir. Mən başa düşürəm ki, siz bu sualın izahını dinləyəndən sonra belə sizin təsəvvürünüzdə bu sual tam oturmaya bilər və yaxud həlli zamanı ciddi əziyyət çəkə bilərsiniz. Kifayət qədər ağır bir sual tipidir. Ümid edirəm ki, siz bu izahdan ilhamlanaraq imtahanda yazacaqsınız, uğur qazanacaqsınız və bir daha üzərindən keçirəm, bir daha izah edirəm. Baxın, bəzi sualların həqiqətən 2 dəfə izaha ehtiyacı olur bəzən. Gördüyünüz 5 variantdakı fiqurları 2 yerə ayırmalıyam. 4 variantda ayrılan fiqurlar eyni olmalıdır. Birində isə həmin fiqurları görməməliyik.
Yoldaşlar, bu həmişə 3 bucaq və 4 bucaq yox. Məsələn, növbəti imtahanda ola bilər ki, 2-3 bucaq olsun, 2-4 bucaq olsun. Nə bilim, 1-5 bucaq, 1-3 bucaq olsun. Bu artıq yenə deyirəm, sizin xəyali təsəvvürünüz və nə ilə bağlıdır? Həndəsə biliklərinizlə bağlı. Baxın A variantına, mən bu fiquru bölürəm 2 yerə. Buradan bir xətt çəkərək belə bir 3 bucaq alıram. Gördünüz, təxminən 100 dərəcəlik bir bucaq olan 3 bucaq. Burada isə baxın 90 dərəcəlik bir bucaq olan 4 bucaqdır. Ola bilər ki, B variantında siz bölgü aparanda 3 bucağı biraz böyük, 4 bucağı biraz kiçik alarsınız, problem yoxdur. Baxın, deyir fiqurlar eyni olsun, amma oxşar olmaya da bilər. Yəni tərəfləri mütənasib olmaya da bilər. Mən bunu belə perpendikulyar xəttlə endirsəm aşağı. Nə gördük? Bir dənə 90 dərəcə bucağı olan 4 bucaqlı fikir verin, həqiqətən də 90 dərəcə buradır. Hə? Yuxarı tərəf biraz mailidir. Və bu tərəfdə ən uzun tərəfdir. Fikir verin, bax. 90 dərəcə. Bura biraz maili, bura ən uzun. Bu fiqurla bu fiqur bir-birinin demək olar ki, eynisidir. Bu üç bucağın da eynisi budur. Çünki o da kör bucaqlı üç bucaqdır. Bu da C-də də fikir verin. Mən buradan bura xətti çək, üzr istəyirəm. D-də də buradan bura xətti çəkirəm. Baxın. Bu 90 dərəcəlik həmin o belə deyək də 4 bucaqlı. Düşünün ki, fiquru döndəriblər sağa doğru. Və bu da 3 bucağı. Həmçinin Y variantında da bunu belə xətt kimi endirsək, yenə 3 bucaq və 4 bucaqlı, 90 dərəcəli 4 bucaqlı görə bilərsiniz. Amma C variantında bu bölgünü heç cür apara bilmirik. Bax, buradan belə birləşdirsək, görürsünüz, həmin fiqura oxşar deyil. Və yaxud nə bilim, buradan 3 bucaq birləşdirməyə çalışsaz, məsələn də belə, görəcəksiniz ki, bu düz bucaqlı 4 bucaq deyil. Ona görə də cavab C variantı olacaq. Bilirsiniz ki, imtahanlarda olan çox mürəkkəb suallar adətən ilk dəfə mən tərəfdən izah olunur və niyə imtahana çox qısa müddət qalmış perioda saxlayıram? Çünki əminəm ki, imtahana yaxın tələbələrdə sual öyrənmə instinkti daha yaxşı inkişaf eləyir və həmçinin də sualların daha tez həllini izah edəndə sanki Dövlət İmtahan Mərkəzi bundan xəbər tutur və həmin sualı istifadə eləmir və bu dəfələrlə baş vermiş prosesdir. Ona görə də bu mənim şəxsi strategiyamdır. İmtahana bir neçə gün qalmış, çox ciddi və heç kim tərəfindən heç yerdə izah olmayan bir neçə sual tipini üzə çıxardıram. İnşallah sabah bir videoda paylaşacağıq. Kanalımızın digər videolarında kursumuzda təşkil olunan sınaqların məntiq və informatika izahlarına da baxa bilərsiniz. Köhnə qəbullara da baxıb may imtahanında uğurlu ola bilərsiniz. Diqqətiniz üçün çox sağ olun. Hamınıza uğurlar arzulayıram.